Salam değerli izleyiciler, zəhmət olmasa videonu bəyənib kanala abone olun. Reylərdə Xankəndi Azərbaycandır yazın. Azərbaycan Demokratiya və Rifah Partiyasının lideri iqtisadçı Alim Qubad İbadoğlu sensasiya sayılacaq iddia ilə çıxış edib. Yeni Press az xəbər verir ki, o sosial şəbəkə hesabında yazıb. Azərbaycan rəsmilərindən Laçın yolunun çəkilişinə sərf olunan büdcənin Laçından çıxarılan ermənilərə ödədiyi təzminat məbləğlərini açıqlamağı şəffaf və hesabatlı olmağı tələb edir. Qarabağda korrupsiyaya son qoymağa çağırıram. Qeyd edək ki, onun bu paylaşımı dərhal erməni sosial şəbəkə istifadəçilərinin diqqətini çəkib. Erməni jurnalist Roman Bağdasaryan İbadoğlunun paylaşımını skrin edərək Rusça oxucuları ilə bölüşüb. Belə bir iddia sosial şəbəkədə yayıldıqdan sonra bir sıra siyasi fəallar, o cümlədən politoloq Nazim Cəfərsoy da məsələyə reaksiya verib. Azərbaycan dövləti xüsusilə Zabuqda evləri salamat vermək qarşılığında ermənilərə kompensasiya ödəyib. Ümid edirəm ki, bu iddia yalandır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.